Yaxın Şərqdə gərginlik pik həddə çatır. İraqın qərb istiqamətində yerləşən səhrada İsrailə məxsus 2 gizli hərbi bazanın üzə çıxdığı bildirilir. Medialog xəbər verir ki, bu barədə New York Times məlumat yayıb. Bildirilib ki, 2024-cü ilin sonlarından etibarən qurulan bu bazalar 2025-ci ilin iyun ayındakı 12 günlük müharibədə İrana qarşı hərbi əməliyyatlarda kəşfiyyat və logistika mərkəzi kimi istifadə olunub. Obyektlərin yeri bu ilin martın 3-də Əvad Əl-Şammari adlı çobanın bazanı təsadüfən aşkarlaması ilə üzə çıxıb. Çobanın ölümündən sonra ərazini yoxlamağa gedən İraq hərbiçiləri isə hücuma məruz qalıblar. Bir əskər də həlak olub. Birinci növbədə İraqın suveren hüquqlarının pozulması kimi qiymətləndirilməlidir. Çünki İraq hakimiyyətinin bu işdə iştirak edib etməməsindən asılı olmayaraq, hər halda İraqın qonşu İran dövlətinə və digərlərinə planlaşdırılan zərbələr üçün ərazisindən başqa dövlətin istifadə etməsi İraqın suverenliyinin birmənalı şəkildə pozulması deməkdir. Ehtimal etmək olar ki, əgər İraqdakı İsrail hərbi bazaları həqiqətən mövcud olan faktdırsa, türklərin gözəl ifadəsi ilə deyildiyi kimi bu bazalar qonşu ölkələrə qarşı saxta bayraq əməliyyatlarının keçirilməsi üçün əla manevr imkanları verir. Çünki belə gizli bazaların yaradılmasının hədəfləri aydındır. Ya onlar İrana qarşı nəzərdə tutulur, ya başqa ölkələri İranla hərbi əməliyyatlara cəlb eləmək üçün gizli təxribat məqsədləri ilə istifadə olunur. İstisna deyil ki, həmin hərbi bazaların mövcud olması onlardan İranla qonşu ölkələrə qarşı müəyyən təxribatlar törətmək üçün istifadə olunub. Hər halda bütün bunlar ciddi şəkildə araşdırılmağa və aydınlaşmağa ehtiyacı olan məsələlərdir. Bağdad rəsmi şəkildə bazaları təksib eləsə də, bu görünməz varlıq bölgədəki suverenlik və təhlükəsizlik debatlarını yenidən alovlandırıb.